Şeyh bilir bilmem bir ne bir adet işim var neyler cahilen. Hatta şahit etme isteseler de böyle yoksa ne zaman? Yok istemediler onlar. Onlar da o isteği yoktu, masumdular. İsteyemezler. Yok onlar, onlar demeli Allah'a itaat edenlerdi. Hatta Adem'e secdelediler. Allah diyen kimi Adem'e secdeli, derhal secdelediler. İblis'ten başka. Hayır emel isteseler. Hayır, onlar hamısı hayır emel görürler ancak. Vesselam. Ne emr olur mu? Bəli, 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 bəli. Ve yefalun ma yu'marun. Allah Teala vəsf edir onu. Ve yefalun ma yu'marun. Yani onların ne emir edir, ona onu edirlər. Bəli. Bidətçiyə hüccət kaldırmak şərtdir mi? Bidətçiyə? Bilirsiniz kardeşler, bidətçiyə hüccət çatdırmağa alimlər ixtilaf edib. Məsələn, Şeyh Əhməd Nəcmi, rahimahullah, deyir ki, hüccət şərtdə ölür. Məsələn, Şeyh Ubeyd, rahimahullah, deyir, şərtdir. Yəni, bu məsələdə alimlər arasında ixtilaf var. Amma təbii ki, təkfir kimi deyil. Təkfir kimi deyil. Ne üçün? Çünki sələflərin əməlindən belə görsənir. Təbdi eləyiblər. Rahat, amma təkfirdə ehtiyat eləyiblər. Aydındır. Məsələn, hətta məsələn, kimisə barədə soruşanda onlar onu tanımırdılar. Deyirdilər, yaxşı, kiminlə oturur? Kiminlə dostluğulur? Kimlərlə də oturub durur? Deyir, məsələn, qədərilərlə. Deyir, qədəri. Kiminlə oturur? Cıddanla. Deyir, cıddanlılar. Aydındır, cürbəcür. Yəni, kiminlə oturur? Mumeyyilərlə. Mumeyyi. Kiminlə həddadilərlə. Həddadi. Aydındır, qardaşlar. Yəni, bəzi alimlər şərt qoymayıblar. Bu bir. İkinci, qardaşlar, biz bundan danışanda ola bilər, məsələn, bunu əsas bu saat Mumeyyilər gətirirlər ki, öz şeyxlərini qorumaq üçün. Öz şeyxlərini qorumaq üçün. Bu da incəliyi var. Bizdə söhbət bir dənə təbdidən gedmir ki. Məsələn, elə adam var ki, mən məsələn bidətçi görürəm. Məsələn, Adil Nəlxanı. Onlar sələfi heç vaxt olmayıb. Hətta o müzakirə eləyir. Onları bidətçi demək olar yoxsa yox. Bidətçi hüccət zat kimə demək lazım? Kim ki sələfi idi. Sələf mənhəci ilə gedirdi. Sonra bundan bir fikir çıxdı, əməl çıxdı. Söhbət bundan gedir. Ona hüccət çatdıraq, təbdi eləməmişdən qabaq yoxsa yox. Bunları hüccət, bunlar müzakirə yeri deyil. Bu iki nəfər. Müzakirə yeri deyil. Hüccət çatdırmaları, durub fəlsəfə oxuyurlar bəziləri. Ən azından bizim bunlarla Mumeyyilərlə söhbətimiz lap təbdi olmasın. Hətta təhzir. Təhzir yəni çəkindirmək və ya bəyan. Yəni təhzirə də hüccət lazımdır. Və ya bəyana da hüccət lazımdır. Aydındır, qardaşlar? Ən azından bəyan ilə. Yəni bizim tələbimiz deyil ki, sən də bidətçi deməsən. Sən bidətçi deməsən, bidətçi olacaqsan. Yox, ən azından çəkindir, ən azından deyinə ki, ehtiyatlı olun, ən azından. Yəni bunu da eləmirlər, deyirlər, bu da olmaz. Yəni tamamən bu qapını bağlayıblar, zahirdə. Divarı keçən kimi o tərəfə, nəyi vardı, təbdid edirlər, danışırlar, çəkindirirlər də əməli başda özləri. Lakin onlara aid olanda deyirlər, nə danışsan. Şeyh Fozan deyib ki, cərh tədil elmi qutardı, bağlıdır. Hansı ki, Şeyh Fozan onu hədisdə rabilər üçün deyib. Belə alladırlar cəmatı. Aydındır? Sual, bəli, cavab. Mən bir dəvətçi sizin əşarilərə uşaqdırlar, obrislərinə bağlıcaqlar, oxusunlar və s. bu kimi sözləri qeyd edərək, ancaq hizblərə qarşı sərt olduğunuz və digər bidətçiləri ciddiyə alıb onlara da vermədiyinizi deyir. Həmçinin iddia edir ki, sizin marağınız var ki, məhz hizblərdən danışasınız. Bu deyə cavabınız nədir? Sən o adam ya ağlı xəstə deyilsə, sağlam fikirli adamdır, sağlam fikirli daha doğrusu sağlamdırsa, şəfalıdırsa, təbii ki, təlbəttə düz danışmır. Çünki, bilirsiniz, hətta Şeyxülislam da Hamaviyyə Risaləsində toxunur bu məsələ. Məsələn, ümumi cəmat, məsələn, bilirlər ki, bunlar kafirdir, bilirlər ki, bunlar kimlərdir.
Heç onlardan o cemaata təhlükə yoxdur və ya azdır. Amma bizə təhlükə nədir? Sələfi, xavariclərə sələfi deyənlər, xavaricləri sələfliyə salanlar, xavariclərlə birləşənlər və cavan qardaşlarımız da çoxsu bilmir. Hansı təhlükədir daha təhlükəli? Əlbəttə, ikincisi. Yoxsa o birisinə bilinir kim kimdir? Düz deyə cavab da verilir. Hərdən, yəni nəyə qədər ehtiyac var? Sadəcə danışır da, danışır da. Bizim marağımız nədir? Əlhamdülillah, dəvət. Başqa heç bir marağımız yoxdur. Dəvət ki, cavanları qoruyaq, düzgünlük olsun, düzgünlük yaysın, batil yox, sələfiliyi xavariclik kimi təqdim olunmasın, sələfilərin arasına xavariclər girməsin. Əminəmanlıq olsun və salam. Çünki o xavaricliyi əminəmanlığı pozandılar. Biz hansı daha təhlükəlidir bizə, ondan danışırıq və salam. O mənhəc, mənhəc. Bunu deyən qəlbi xəstədir. Əksinə, sən sələfisənsə, deyərsən, danışa mənhəcdən, yenə danış. Mənhəcdən danışmaq, o əşarilərdir, o birisilər də aydındır. Aydındır, düz deyə, onlara da cavab verir yerdə, nə? Amma bizə ən böyük təhlükə budaxı. Bunlardır. Çünki o deyən adam, vəli özü onlardandır. Ona görə bu məsələni bağlamaq üçün, dəvətçidirsə, özü onlardandır, özünü müdafiə eləmək üçün deyir ki, bu birisilərdən danış, yəni bunlardan danışmayaq. Aydındır, bəli. Bidət əhlinə rədd etmək elm tələbələrinə aiddir, yoxsa sıralarda rədd edə bilərlər? Yox, bilirsiniz, rədd birinci elmin elmli olmalıdır, o elm tələbələrinə aiddir, alimlərə, elm tələbələrini kim bilir? Amma sıravı qardaşlar sadəcə alimlərə elm tələbələrini qulaq asınlar, ehtiyatlarını görsünlər. Məsələn, tutaq ki, alim və ya elm tələbəsi kimdənsə çəkindirib dəlillərlə, çəkinsinlər və salam. Və ya görsələr ki, sıravı qardaş ki, yanında dostudur, o adama qulaq asır. Deyə bilər ki, qardaş, onu qulaq asma. Onda problem var. Bunlar deyir ki, yox, onu da demək olmaz. Yox, hər kəsin öz yeri var, öz həddi var, sərhədi var. Aydın da qardaşlar. Parfümeri şirkətlərinə qoşulmamaq şərtinin özün alıqlarından saxlamada bir problem yoxdur. Necə başa şu an? Parfümeri şirkətlər var, kremzat, qadınlar arasında yayılıb geniş qrup şəklində. O piramida. Bəli, bəli, elə bir şey. Üçbucaq. Bəli, bəli. Yox, onlardan yəni özün alıb, özün satırsan, qıraqdan qıraq. Nə qıda alırsansa, özün satırsansa problem yoxdur. Aydın da. İnşallah bir şey yoxdur. Əgər nəqd alıb, satırsansa. Şey, sonra deyirlər ki, dəvətlərdən biri də bildiyiniz müxalifələrdən deyirlər ki, şeyh elmi dayandır, üstündə işləmir. Artıq ki, belə deyək də, artıq o qədər asmanın yeridir, artıq elm o qədər artıb ki, qalıb sağda ki, keçmişi... Danışırlar. O bilirsən nəyi demək istəyir. O deyir ki, yəni o elm saymır ki, biz onlardan danışırıq, biz mənhəc məsələləri öyrənirik. O bunu elm saymır. Ona görə onu demək istəyir. Yoxsa kör olasan necə ya, biz oxuyuruq kitablar, neçədən kitab oxuyuruq hal-hazırda. Düzdür, fəxr etmirik, lazım namaz oxumalıyıq. Hal-hazırda 6-7 dənə kitabda hələ zaps olunur. Oxuyuruq. Yəni bu elm deyil, nədir bu? O sadəcə onu demək istəyir ki, yəni biz onlardan danışırıq, mənhəc məsələləri öyrənirik, cəmaata tövsiyə edirik, mənhəc məsələləri öyrənsinlər, əhl-i sünnənin üsulunu öyrənsinlər, onlar bunu elm saymır, onu demək istəyir. Ya da doğrudan da o bir xəbərdir yəni. Əgər bir xəbərdirsə, biz neynirik, nələr oxuyuruq və s. nələr keçirik oxumaqdan əlavə, keçməkdən əlavə daha, onda ola bilər, hələ danışma olmaz axı. Sən, mən məsələn deyə bilmərəm, şey, onun barədə keçin oxumur. Bu bir sən Allahla onun arasında olan məsələdir. Qapı girir içəri, kitabxanası var, oturur kitab oxuyur. Mən deyə bilmərəm, kimsə oxumur heç nə. Qəti. Olmaz belə, olmaz.
Oxuyuruq, az oxuyuruq, amma oxuyuruq. Narahat olmasın. Ümumiyyə dəvətçilərindən bir nəfər var, orta yaşlıdandır. Kətdə bütün qardaşlara yaxınlaşır, istəyir münasibət qursun, istəyir yazsın, birinə salam verir, birinə ayrı aksiyonda soruşur, kət üçün münasibət. Belə yaxın onlar üçün variantlar taxır qardaşlardan da, artıq bir neçəsi ona qarşı mülayimləşirlər belə deyil. Əslində, sərtirlər bu qardaşlara nəsiyyət edilməkdir. Bilirsiniz qardaşlar, müməyyili nədir? Müməyyili mövqey olmamaqdır. Müməyyili nədir? Müməyyili odur ki, əqidə sələfi əqidəsizdirsə, mənhəcində problem varsa, onlar onu sələfi görür. Onlar deyir ki, çəkindirməyək. Uzağı deyə bilərlər ki, bəli, biz o məsələdə ona razı deyilik. Amma bir olaq. Və müməyyili budur. Özü də problem nədədir? O mənhəc məsələlərində elə məsələlərdir ki, əhl-ü sünnənin üsulunla müxalifdir. Üsulunla. Hətta məsələn, başqa, hətta əhl-ü sünnənin üsulunda hətta fikri məsələlər də var. Fikri məsələlər. Və sual necə idi? Uzaqlaşdım biraz. Hə. Yəni, o mülayimliyə yaradır. Həmçinin müminqiliyidir budur ki, hamısından görüşmək olar, hamısını qəbul eləmək olar. Məsələn, fikir versiniz, köynə həddadilər və ya kim həddadi mənhəcinə qarışmışdı. Onlar məsələn, qutardılar məsələn Məkkəni. Onlar gördülər ki, bizim yanımızı gəlsələr, biz onları qəbul eləməyəcək elə. Həddadi mənhəcin qoymasalar və ya həddadi mənhəcində təsiri. Onlar gördülər ki, ən yaxşısı, Müməyyələr var da. Müməyyələr kim gəlir yazsın, deyəcək, suayəla. Onlar gördülər ki, Müməyyələr bunları qəbul edəcək. Sadəcə, nə inəmək lazım idi? Adilin yanına gəlib açə demək. Onda səni Müməyyələr qəbul edəcək. Onlar da gəldilər, dedilər ki, belə-belə, bundan gör ki, o vaxt danışmamışdılar. İndi danışdılar, dedi, mən tövbə eləmişəm. O dedilər, tövbə eləyib, tövbə eləyib. O vaxt da deyib də, tövbə eləyib. Deməli, əgər o tövbə eləyibsə, deməli, düz idi də bizim dediklərimiz. Bizim dediklərimiz ona düz idi. Olan üstündən, mən başa... Olan məsbəs, sual verilən yoxdur ki, onda elə çıxır ki, onlar düz idi də, qardaşlar. Sual verən yoxdur onların içində. Daha nə demirdilər? Deyirdilər, bu sifarişdir. Bu, meçid açılmaqla bələyə görə eləyir. Bu, meçid açılıb yenə danışıram. Meçid açılmaq üçün deyildi. Nə bilim, paxıllıqdır, nə bilim, həsəddir, reytingdir, cürbəcə şeylər danışırlar. Və hamısı da problem isə nədədir? Problem odur ki, bunlar tələbələr yayırdı belə şeyləri. İndi məsələn, narahatdırlar ki, bunların zapisləri çıxır, çıx, cürbəcür. Siz də zapis edirsiniz, yayırsınız da, gizliyində. Cəmaat sadəcə xəbərlər yoxdur sizdən. Siz də güzdündə şey üstə, Emin Acıya diktordu, doktor demirəm ona. Hansı ki, iki qardaşın arasını mən barışdırmaq üçün şəriət icazı verir, baxı, yalan. Daha nə gəldi o? Eysə, birinə belə dedim, birinə belə, sonra Emin də zəng elədi, zaps eləyir. Dedi, sən belə demişsən, mən dedim, istəmədim bilsin də. Çünki bu iki nəfərin arasını birləşdirmək üçün idi. Dedim, yəni, elə deməmişəm, götür onu yay günə. Qoşqunan və həccə ümrəyə gələnlərə qulaq astırır. Onlar da indi bilmirlər söhbət nə yerdədir. Bəzilər deyir, a, münafiq, nə bilim nə. Allatmaqdır. Bu üslub, biz kişi üslubu deyil axı. İndi bunlara qarşı aşkarda, gizlində yox, aşkarda edilir, özdə öz danışıqları. Bunlar deyirlər, siz onu eləyirsiniz də gizlində. Gizlində olayı eləyirsiniz. Çoxsun əli allatmışsınız. İndi başlar da çıxmayanlar allanıb. Qeybət özləri. Yəni, onlar müməyyili, onlar aşkarda başqa şey danışırlar, qapı örtüləndən sonra başqa şeylər danışırlar. Aydındır? Yəni. O qardaşlara nə məsələdir sizin? O qardaşlar, uzaqlaşıram mövzudan. O ki, onlar gəlib, hətta meçidə görsə, gəlib mənim bəzilər görüşür. Qıraqdan bəzi qardaşlar baxırlar, təəccüblənirlər. Deyirlər, bu nə adam da? Özü arxasızca danışır. Mən girəndə, şey, necə sən? Qurandan da bəzi qardaşlar, mən indi bilirlər nə var nə yox.
bir sözüm yoktur. Ha, bu mumegili babıdır. Ha, mumegili budur. Zahirde belə olmalsan. Ha, onlar gəlib görüşəndə, xüsusən əgər fəallardandırsa, salamını alma yine. Fəallardandırsa, salamını alma. Salam versə belə. Mövqe olmadı. Mumegili mövqe yoxdur. Gizlində var. Aşkarda yoxdur. Mumegili'də. Yoxdur. Oh, mənə yadıma gəlir. Xavaricilər tuğyan eləyən vaxtı təkfirçilər. Yəni ki də qardaş getdi. Biz mövqe qoyan kimi dayandı. Demək olar ki dayandı. Mövqe mütləq lazımdır. Onlar deyirlər mövqe, götür mövqe. Hamımız bir olaq. Nə problemlər varsa o məsələləri müzakirə eləməyək. Lakin ümumi şeylərdə biri, onlarda bir olaq. Və salam. Mumegili babudur. Ona görə gəlib görüşəndə əgər fəaldırsa salam verməyək. Salam alma. Amma sınavları, onlar bizim qardaşlar da allanıblar. Düzdə taxsır var özlərində, azmaqlarına görə, fikirlərində. Onları sadəcə nəsiyyət edin düşəndə, görüşün onlarla. Onlar bir şey yoxdur, müəyyən həddə. Amma məclislərinə gedmək, çağırma o həddə lazım deyil. Aydındır, çünki hər halda problem var. Şeyh, o xadan kirpinin əsr haqqında bir açıqlama. Valla, mən dedim, sonra qardaşlar mənə göstərdilər bəzi şeyləri. O məsələ də ixtilafdır. Necə balacı kirpidə də? İkisində də ixtilafdır. İkisində də ixtilafdır. Ümumiyyətlə, kirpidə istəyir o xatan, o xatmayan. İxtilafdır, yemək olar, yoxsa yox. Bəzi alimlər caiz görür, bəzi alimlər yox. Bəzi alimlər deyiblər, səbəb olsa, məsələn, deyirlər ki, bəzi xəstəliklərə görə kirpəti olar yemək. Düzdür, daha kabab zad yox, ləməngi zad lazım deyil hər gün. Amma belə ciddi ehtiyac olsa... Şeyh, oxudan düşmür olacaq, kötü deyiblər. Hər halda var, bəzi alimlər deyiblər olmaz. Var. Amma məsələ yenə qayıdır ixtilafa, çünki ümumən kirpidə ixtilaf var. Hə, ver. İnşallah axırıncı. Mənim gedməliyəm. Biz dərslərə qulaq asırıq. Hə. Telefonda da dərslərə qulaq asırıq. O dərslərdən hansı olsa salam aleykum rəhmətullah deyilir. Biz ona özümüzə cavab verməliyik, yoxsa nə təhər? Nə tərkələrsən, vaxtı səkiləndir ki, bir sallallahu aleyhi ve sellem. Verə bilərsən. Əgər oturursan dərsi qulağı asmağa, orada məsələ tutaq ki, bir qardaş deyir, Əs-salamu aleykum, rəhmətullah, barakatı, algınla cavabın. Yox, əgər oturmursan. Dərsini mən indi taxmışam, qulağıma qulaq asıram. Yox, o sənə deyil, oradakı oturanlara deyir, hər halda. Amma ala bilərsən. Bir dərsi sual verir. Ala bilərsən, hə. Elə bir evə gəlirik, şeyh elə gəlir, zövcə namaz qılır, təhzi qılır. O momentə ər nə eləməyəm? Heç nə. Çünki qoşula bilməzsən axı. Yəni, qardaş deyir ki, gəlmişəm evə, görmüşəm ki, əhl-i beyt namaza başlayıb. Yəni, demək istəyir ki, mən qoşulub, yox, qoşula bilməzsən axı. Qadın kişiyə imam olmaz. Onda qoy qılsın özü. Qoy qılsın özü, sən özün qıl. Aydındır. Bir dənə salıq, deməli, bu miniyə minəndə, minik duasını həmişə, hər minəndə oxumaq lazımdır, yoxsa bir dəfə səhər-səhər oxuyun kifayət edir? Əslində, hər dəfə oxuya bilərsən. Hər dəfə oxuya. Cəffarat oruzları, sünnə oruzları ilə birləşdirmək olar, yoxsa olmaz? O məsələ bilirsiniz, ixtilaf da alimə arasında, yəni bir niyyətdə iki əməli yoxsa yox. Bəzi alimlər caiz görmür, Şeyh Hüseymin, rahimahullah. Amma bəzi alimlər caiz görmür. Deyir ki, yox, hər əmələ ayrıca niyyətdir. Aydındır. Axırıncı. Ha. Bir dəfə dedik, İbrahim Aleyhisselamın yanına mələklər gələndə, dedilər ki, Lut Aleyhisselamın deyilməkdən ötürü. Gedildilər ora. Belə dedim də, həmən vaxtda iki peyğəmbər olurmuş. Hə, olur. Yəni, bir vaxtda bir neçə dənə peyğəmbər ola bilərdi. Lakin nə üçün də, nə üçün, qardaşlar, səbəb nə idi? O vaxt bizim peyğəmbərdən qabaq, sallallahu aleyhi ve sellemdən qabaq. O birisi peyğəmbərlər bütün aləm üçün gəlməmişdilər. Onlar hansısa görə qövmə gəlirdilər bir yerə. Ona görə bir vaxtda, eyni vaxtda, ola bilərdi bir yerdə, bir vaxtda, müəyyən yerlərdə peyğəmbərlər olsun. Şəriətlər eyni olurdu, yoxsa fərqli? O baxırdı, əgər rəsuldursa, ola bilərdi təzə şəriətlə. Nəbidirsə, ola bilərdi köhnə əvvəlki rəsulun şəriəti təbliğ eləyən idi. Aydındır, bu fərqlərdəndir. Amma fərqi yoxdur. Təzə şəriətlə idi, yoxsa əvvəlki ondan öncə olan şəriətlə ola bilərdi peyğəmbərlər cürbəcür yerlərdə
10 peyğəmbər, daha çox peyğəmbər ola bilərdi. Çünki onlar ümumi gəlməmişlər axı. Amma bizim peyğəmbər sallallahu əleyhi və səlləm isə ümumən gəlib. O mərsəlnəkə illə rəhmətən lil aləmin. Yəni biz səni aləmlərə, aləmlərə, yəni Allahdan başqa bütün nə var hamısı aləmlərə daxildir. Rəhmət olaraq göndərdik. Aydındır ona görə. Azan başladı, müştəri də pul verir. Bu anda nəyə? Cümə azanda. Yo, azan başladısa al yenə pulu da qurtardı da bağla dükanı gəl. Yəni o içəri girən yola salmaq olar. Hə, daha nə edəsən daha? Cümə günü cənabət üstünə, cümə qusmalı kisindir. Hə, bir yaxşı söhbətə qadir. Bir əməldə, bir niyyətdə iki də əməl birləşdirmək olar. Hə, ayrı-ayrı alsan yaxşıdır. Yəni, birinci cənabəti al, bilginən ki, cənabətdir. Sonra bitirəndən sonra bilginən ki, həmçinin cümədir. Bir də yaxılan çıx. Daha çıxıb təzdən girmə amama. Yox, var, elə qardaşlar sual verirlər. Ne deyək? Çıxaq, geyinək, sonra təzdən gələk. Yox, yox, yox. Aydındır.